verişinə bax. Qocalıb baxan yoxdur. Çoban vaxtında gəziyib, paylayıb özün rus qızlarına, pullarını töküb bala-bala, indi qocalıb rus qızımın üzünə tüpürmür. Qayıdıb gəlib arvadının uşağının yanına. Hambal lazımdı axı, baxan lazımdı axı, bunun öləndə meydin qaldıran lazımdı axı. Cavan vaxtı arvada qoz qoymurdu, indi qocalıb arvada qozaq az əkmək istəyir. Sən Allah, kaftar canıvan da olsun elə. Tıxmayacağım qızımı axtarıram, arvadımı axtarıram. İndi arvad yadı var şu. Hə? Arvadı axtarır bu. Kişidir bu. Neçə ildə sonra arvad yadına düşüb. Boyu bir yerə sığın, kişi boyu bu. Arvadın mamlivatan vaxtında arvadla maraqlanmır, harda neyinir. Arvad büzüşüb arvad axtarır.